Ne deyirdin mənə ana? Gəlin gətir huzuruma. Qocalıram mən də daha. Nəvə alım qucağıma. Söylərdim mən də sənə. Ne evlilik axı ana? Hələ çox var zamanıma. Ama bir gün mən rastladım taleyimdə yazılana. Gözün aydın, dedim ana. Getirirəm gəlinini. Nəvə alıb qucağına, çatacaqsan sən də artıq muradına. Çox sevindin sən də buna. Gözəldir mi? Varmı əsli necabəti? Kimlərdəndir? Öyrəndin mi bari bala? Ay anacan, təlaş etmə. Həm gözəldir, həm mehriban. Nə gerek var soruşmağa? Göreceksən, qatlanacaq hər nazına. Duracaqdır qulluğunda. Sənə yaxşı baxsın bala. Sən xoşbəxt ol əziz bala. Nə arzun var mənim daha? Sevinmişdin sən yamanca. Ay Allahım, gəlin gəlir evimizə. Nəvə səs eşidəcək qulağımız. Şənlənəcək bizim evdə. Gəldi gəlin evimizə əziz ana. Kimsəsizlər evindəsən indi amma. Bağışla sən mənə ana. Öz əlimlə aparmışam səni ora. Darıxıram sənin üçün yaman ana. Necə gəlim? Necə baxım axı sənin gözlərinə? Bilirəm mən. İncisən də sən qəlbində. Söyləməzsən bunu mənə. Heç vurmazsan sən üzümə. Dərd eləyər. Fikir çəkər mənim oğlum. Düşünərsən öz özünə. Ah, çatmayır cəsarətim. Sən ürəksiz böyütmüsən məni ana. Kaş başımı qoyaydım mən qucağına. Sığalayırsan başımı. Gileylənib bu həyatdan dərdlərimi danışardım mən də sənə. Yoxsan deyəsən yanımda. Bir xeyli var. Başlamışam siqaretə. Bozulubdur son zamanlar yaman yuxum. Görən niyə? Yuxlayarkən üzün gəlir dərhal mənim göz önümə. Qocalmısan. Sınıqmısan yaman ana. Darıxırsan. Darıxırsan mənim kimi yəqin sən də. Mütləq səhər gələcəyəm mən yanına.
Yoxsa... Ana! Anadır bu həyatı bizə bəxş edən. Odur vətən nədir bizə öyrədən. Ana namusumuz, güman yerimiz. Ana dərd ortağımız, darda çağrımız. Anadır sevməyi bizə öyrədən. İçirsək biz zəhər, şərbətdir deyən.